Pandemiya dövrü öz düzəlişlərini edirdi, öz də dramatik düzəlişlərini edirdi. Xoşbəxtlikdən Vüqar Həşimov Şahmat Fondu, Gənclər və İdman Nazirliyi, Azərbaycan Şahmat Federasiyası, bizim gözəl sponsorumuz Sokar şirkəti birlikdə bu turnirin bugün başa tutmağına əllərindən gələn edirlər. Turnir klasik formatda yox, Rapid and Blitz formatında keçiriləcək. Çünki bu şahmatçılar üçün daha əlverişli, xüsusilə də pandemiya regulyasiya dövründə çox əlverişli bir formatdır. Məncə turnir çox maraqlı olacaq və biz yaxın günlərdə maraqlı şahmat partiyalarının, oyunlarının şahidi olacağıq. Və sizlərin hamısını bu turniri izləməyə çağırırım.